videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bakının Yasamal rayonunda 1996-cı il təvəllüdlü Kənan tanışı Nərmini şantaj edib. Publika Az Telegraf.com-a istinadla xəbər verir ki, Kənan intim münasibətdə olduğu tanışı Nərminin çılpaq foto və video görüntülərini əldə edib. Ötən il avqustun 3-də o Nərminə zəng edib və həmin görüntüləri sosial şəbəkələrdə yayacağını, valideynlərinə göstərəcəyini bildirib. Bunu etməməsindən ötürü ondan 70 manat istəyib. Nərmin razılaşıb və tələb olunan pulu ona göndərib. Kənan onu daha bir neçə dəfə şantaj edib, ayrı-ayrı vaxtlarda ümumilikdə 635 manatını alıb. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə edən Kənan ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, Nərminlə təxminən 5-6 il bundan əvvəl internet vasitəsilə oyun oynayarkən tanış olub. Stat. Nərmin mənə Instagram sosial şəbəkəsi vasitəsilə mesaj yazdı. Bir müddət Instagramda danışdıqdan sonra mobil telefona keçdik. Münasibətlərimiz sevgi münasibətlərinə çevrildi. Nərminlə telefonun video görüntü funksiyası ilə dəfələrlə danışmışam. Bir-birimizə öz şəkillərimizi göndərmişik. Nərminlə münasibətlərimiz daha da səmimiləşdi. Ondan bir neçə dəfə borca pul istədim və borcu vaxtında qaytardım. Nərminin yacı çılpaq şəkillərinin və videosunun yaymaqla hədələməmişəm. Zərər çəkmiş şəxs qeyd edib ki, 2021-ci ilin avqustunda Kənan ona həmin foto şəkilləri və video görüntüləri yayacağını, ailə üzvlərinə göstərəcəyini bildirib. Stat. Bunu etməməsi üçün məndən 70 manat istədi və mənə hesab nömrəsini göndərdi. Avqustun 3-də bir bank mobil tətbiqi vasitəsilə Kənana 70 manat göndərdim. Bundan sonra məni narahat etmədi. Zərər çəkmiş bildirib ki, avqustun 9-unda Kənan yenidən yazaraq ondan ayrıldığı üçün qınayıb və təkrar 40 manat istəyib. Stat. Mən də eyni qaydada Kənana pul göndərdim. Sentyabr ayının əvvəllərində Kənan telefon nömrəmə sosial şəbəkə vasitəsilə yazaraq görüşməyəcəyim təqdirdə atamla görüşüb hər şeyi ona danışacağını bildirdi. Qorxduğum üçün taksi ilə Bakı şəhərinə getdim. Kənan məni Binə qəsəbəsində qarşıladı. Taksi ilə Kənanın Yasamal rayonundakı evinə getdik. Orada vaxt keçirdikdən sonra Şirvan şəhərinə qayıtdım. Nərmin deyib ki, sentyabrın 8-də Kənan ona təkrar yazıb və hədə qorxu ilə 250 manat istəyib. Stat. Yenə Kənana 250 manat göndərdim. Bundan sonra dəqiq xatırlamadığım tarixdə ona eyni qaydada 150 manat da göndərdim. Sentyabrın 21-də Kənanın hədəsi ilə onun kartına 15 manat, sentyabrın 22-sində 50 manat, oktyabrın 16-sında 10 manat göndərdim. Noyabrın 9-unda mənə təkrar yazdı, hədələyərək məndən 100 manat istədi. Mən isə Kənanın kartına 20 manat yüklədim. Noyabrın 17-sində təkrar yazaraq 100 manat istədi, lakin ona 80 manat göndərə bildim. Noyabrın 19-unda anamın telefonu ilə Kənana zəng vurdum. Nömrə anama məxsus olduğu üçün Kənan anamı tanıdı. Noyabrın 21-də o anama zəng edib, özünü təqdim edərək Nərmin müəllimənin lazım olduğunu bildirib. Anam da mənə zəng vurdu. Kənanın kim olduğunu soruşdu. Bundan sonra dərhal Kənana yazdım. O, məni əlində olan foto şəkillə rüsva edəcəyini bildirdi. Təkrar məndən 100 manat istədi. Ondan anama heç nə deməməsini xahiş etdim. Kənan isə pulu alandan sonra baxacağını bildirdi. Qorxduğum üçün ona 100 manat göndərdim. Zərər çəkmiş bildirib ki, bundan sonra çıxış yolu tapa bilmədiyi üçün bütün olanları anasına danışıb və Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat veriblər. Bu cinayət işinə Yasamal rayon məhkəməsində baxılıb. Kənan 3 il müddətinə azadlıqdan məhrum edilib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.